uşaqlıq dövrüm sırf atam dövlət işçisi olub belə deyə. Allah cəmi ölənə nəzər rəhmət eləsin. Biz ötən atamızı itirdik, amma dövlət qulluğunda olub. Uzun illər o zaman Sovet dövründə Mənzil Kommunal Təsərrüfat Birliyi nazirliyi olub. O nazirliyin baş müfəttiş olub belə deyək də, zamanında revizor sözü var idi. Qlavni revizor olubdu uzun illər. Anam evdar qadındır. İki qardaşı, qardaşım da məndən bir 8 yaş balacadır. Mənim uşaqlığım çox yaxşı keçib. Yəni mən deyə bilmərəm ki, nədənsə çətinliyim olub, gərginlik yaşamışam falan, narahatçılıq. Mən onları hiss eləməmişəm açıq sözün həqiqi mənasında. Təbii ki, bunu valideynlərimə borcluyam böyük ehtimalla və çox şükür Allaha. Əylənmişik, uşaqlığımı rahat yaşamışam. Oyuncaqlarım da olub. Yəni mənim o xiffətini çəkdiyim uşaqlığımda yoxdur nəsə. Amma sadəcə olaraq bizim yaş dövrümüz elə bir dövrə təsadüf elədi ki, mən həmkarlarımın da müsahibələrində buna toxunuldu, baxdım. Bizim dövrümüzdə 88, 89, 90-cı illər və o dövrləri indi hər kəs gözəl xatırlayır. Çox ağırlı günlərimiz idi. 90-cı ildə, yəni 20 yanvar hadisələrində biz Yasamalda yaşayırdıq, 2-ci Alatava qəsəbəsində, hansı ki Fərizə, İlham, orada Xəlqan o ərazidə yaşayırdılar və onlar da o yaxınlıqda elə şəhid olmuşdular. Və atam 20-si yanvar günü, 19-20-sinə keçən gecə hadisə ki baş verdi, artıq gündüz vaxt idi, biz gecə ateşləri falan işitmişdik. Atam əlimdən tutdu, mənim anam etiraz elədi ona. Atam dedi ki, yox, əslində zaman gələcək ki, bu hadisəni, bu tarixi kitabdan, kağızdan, şəkildən öyrənmək olar, qoy görsün, canlı görsün. Yəni, həm də risk idi, belə deyək, 90-10 yaşım var idi mənim, əlimdən tutdu. Bugün sizə danışıram, gün kimi xatırlayıram o günləri. O Şamaxinka deyilən ərazi, bugün şükür Allah hər şey abadlaşıb, o itib, orada abidə var sadəcə olaraq. Mən o dağılmış işıq foru xatırlayıram, orada 16 mərtəbənin üzərində qlobus vardı, onu vurmuşlar tankla. Onu xatırlayıram. O şəkillərə baxanda rənglərinə qədər gözümün önümdədir. Atamla bərabər biz tankların qarşısından keçdik, bir fasilə vermişlər haradasa belə deyək, insanlar meyitləri götürürdülər, cənazələri aparılırdı. Orada qərənfillər, qan, uşaq ayaqqabıları, güllələnmiş binlər. Mən bunların hamısının şahidi olmuşam. Bizim atamın əmsi oğlu maşının üstündə tank keçmişdi, onları xilas edə bilmişdi. Alov zavodu var indi. Orada hərbi zavod deyirlər. Onun qarşısında çox baş vermişdi bu hadisələr. Mənim atam eyni zamanda mənə həm də o vətənpərvərlik ruhunun hissini aşılayan insan olubdu. Mən ona minnətdarlığımı bildirmişəm həmişə. O pioner qalstuklarını mənim adımdadır. Biz də etirazımızı o cür bildirirdik də. Pioner qalstuklarını yandırdıq. Məsələn, bizdə elə bil içimizdə artıq o müstəqillik hisslərini, o vətənpərvərliyi, vətənə bağlı çox başqa bir formada aşılanmağa başladı bizə. Və mən də çalışıram ki, o hissləri öz övladlarıma aşılaya bilim. Məsələn, mən məzuniyyətə çıxan insanlar istirahətə gedir falan, təbii mən də gedirəm. Amma mütləqdir ki, ilkin mərhələdə çox yaxın tanıdığım dostum var, Tap Qaraqoyunlu kəndindəndir. İndi orada sakitlik olur, çox şükür aprel döyüşlərindən sonra Lələtəpə uğurlarından sonra o Tap Qaraqoyunlu əhalisi xilas oldu demək olar ki, erməni güllələrindən. Orada vəziyyət başqa idi, mən nə edirdim? Hər məzuniyyətə çıxanda oğlumu götürürdüm, o bir uşaqlar balacadır, oğlum biraz yaşı böyükdür. Aparırdım ora. Orada çox maraqlı bir səhnə var idi. Səngər düz həyətin yanındadır Tap Qaraqoyunda. Orada dəfin mərasimi, qəbirsanlıq var, qəbirsanlığa insanlar dəfin mərasimi getməyə əziyyət çəkir, ermənilər vururdular. Sonra orada hasar çəkdilər. O hasar olmayanda belə mən oğlumu apardım ona. Yani tam səmimi deyirəm, onu bilirlər hamıda. Səngər apardı. Ki izah elədim ki, yəni bil, yəni gör və bunu yaşa. Hər yay mən məzuniyyətə çıxanda, hətta bayramlarda belə aparmışam, görüşmüşük. O döyüşlər, aprel döyüşlərində də mən getmişdim ora. Apardım, tam içəri buraxmadılar, ötürə bilmədim. Amma görsün onu, onu yaşasın. O insan onu yaşadıqca, onun vətənə sevgisi də fərqli olacaq, bayrağı başının üzərində olacaq, o bayraq dalğalananda o riqqətə gələcək qəlbə, o himni səslənəndə o insan necə hisslər keçirdir, danışıram, mən onu yaşayıram. O da onu yaşamağa məcburdur. Yəni, atam bizi belə böyütdü. Bu cür formalaşmışdıq biz uşaqlıqda. Yaradıcılığa da bir meyil formalaşırdı. Bunun da səbəbkarı yenə mənim atam idi. Biz o zaman dünya uşaq ədəbiyyatı var idi. İndi xatırlayarlar yəqin, tamaşaçılar da bilər. Biz o vaxtı Kiril Əlifbası ilə oxuyurduq. Çox alırdıq o kitablardan, bizim evdə çox. Mən çoxlu nağıllar oxuyurdum. Onu mənə atam məcbur edirdi, oxutdururdu. Axşam gələndə danışırdım. Çox zaman yatırdı, yuxulurdu, yorğun olurdu. Amma nədir, mən oxuyum, mən nəsə danışım deyə, onu mənə aşılamağa çalışırdı. Mən hər gün kitab oxuyurdum. Yaşım üçün də çox inanılmaz idi. İndi heç vaxt edib o qədər kitab oxuya bilməm, inandırım sizi. Dünya uşaq ədəbiyyatı, orada Shakespeare-dən var idi hətta. Nağıllar çox idi, şeirlər var idi və ədəbiyyata bağlılıq var idi. Ədəbiyyat, ədəbiyyat, ədəbiyyat və başladım mən şeir yazmağa belə.
tam üzr istəyirəm bütün qələm əhlindən, şeir əhlindən, mən şair deyiləm. Amma mən Nəriman Həsənzadəyə minnətdaram, Vahid Əzizə minnətdaram. Mənim onlarla çox gözəl münasibətlərim var, o şəxsiyyətlərlə bizim evimizdə olublar, oturmur. Bu sahədə həm də mənə bir ürək dirək veriblər. Daha sonra şeirlər yazmağa başladım, müxtəlif formatda, müxtəlif mövzuda. YouTube kanalım var, orada bir şeiri yerləşdirdim, sən artıq bir keçmişsən mənim üçün. Mən o bəyənildi, mən gözləməzdim o qədər sevilər. 300 mindən çox baxış olubdur. Şeir üçün yaxşıdır məncə. Ələl xüsusda mənim, yəni belə bir tanınmayan, bu sahədə bir uğuru olmayan adam üçün. Mən baxdım ki, bəyənilibdir, sevindim. Mən ən çox sevdiyim şeir qızımla bağlı olub. Son dövrlərin şeiridir. Mən belə başa düşürəm ki, insan həyatda yaşını dəyişdikcə, onun dünyaya baxışı da təbii dəyişir. Onun hissləri də dəyişir, onun mövqeyi də dəyişir. Bəlkə bir neçə il bundan qabaq verdiyi qərarında bir neçə il sonra tamam dəyişiklik olur. O, daha çox sevdiyim şeirlərdən biridir. Sən mənim nəfəsim, hissim, duyğumsan. Telinin ətrinə qurbandı canım. Sənin gözlərindən axan yaşların, ömrümdən silinən günlərim mənim. Mən səndən uzaqda ayrı qalsam da, səsin qulağımda, əlin əlimdə, səninlə döyünür gülüm qəlbimdə. Necə axtarıram səni ürəyim? Ürəksiz yaşamaq inan ki çətin, mənə sarılmağın, məni öpməyin, canıma can verən bircə mələyim. Əvəzsiz, qiymətsiz, xoşbəxt günümsən, yaşamaq sevincim bircə qızımsan. Sən mənim həyatım ömür baxçamsan. Mən sənsiz deyiləm, səninlə varam. Sənin varlığınla yaşayır ürək. Sənsiz yaşadığım hər an, hər günüm tökülür yarpaq tək, qısalır ömrüm. Mən səndən uzaqam, cismanidir bu. Yenə tələsirəm sənlə görüşə, ehtiyac duyuram sənli gülüşə. Yaşamaq həvəsim, incə çiçəyim, nazlı baxışına, ədana qurban, nərgiz güllərinin təravətlisi, solmayan çöhrənə, adına qurban. Səni mənim qədər sevən olarmı? Səni mənim qədər duyan olarmı? Saçını darıyım, əlini yuyum. Sən sarıl boynuma, ətrini duyum. Sən illər keçsə də körpəmsən mənim. Sən illər ötsə də ruhumsan mənim. Canımın parçası, saflığım mənim. Döyünən ürəyim, özümsən mənim. Sən yaşa xoşbəxt ol, mən yaşayacam. İllər ötsə belə xatirələrdə, səssizcə qəlbində lövbər salacam. Mənim atam həmişə arzulayırdı ki, mən iqtisadçı olum. Mən qeyd elədim, mənim atam Kommunal Təsərrüfat Nazirliyində işləyib, sonra ləğv olunub Kommunal Təsərrüfat Başkəri İcra Hakimiyyəti tabiəndə Kommunal Təsərrüfat Departamenti yaranıb. Orada baş revizor olub, müfəttiş olub, sonra həyatını davam elətdirib Kommunal Təsərrüfat Birliyinin Yasamalı rayonunda müavin olub. Bütün həyatı mühasibatlı bu sahə ilə bağlı. Və o fikirləşir ki, hər zamanki ki, mənim də oğlum belə olmalıdır. Məni məcbur eləyirdi, işçilərin yanında örgədirdilər məni, amma mən onu qavraya bilmirdim, yalan deyə bilmərəm, mən qaçırdım başqa istiqamətə. Mənim də televiziyaya məhəbbətimi yaranmanın səhəbkarı Çingiz Mustafayev olub. Sırf o hadisələri yaşayanda uşaqlıq vaxtımızda hamı gözəl xatırlayır. Məsələn, evdə televizor açırdın, işğal faktı, ən təsirli hadisələr də Xocalı ilə bağlıydı. O Çingizin o girib, o çəkilişlərdən gəlirdi, elan eləyirdi. Mən onu efirdən tanıyırdım və həyatda canlı görməmişdim heç vaxtda. Sonra da qismət olmadı, dünyasında dəyişdi, şəhid oldu. Mənim televiziyaya məhəbbətim var idi. Mənim atam istəmirdi mən televiziyaya gedim. Mən bir də eşitdi ki, mən Sara televiziyasında işləyirəm, Sara var idi o zaman. Orada da mübarizə apardım, çalışdım, hadisə verilişi vardı və həmin veriliş, bilirsiniz, axşamlar hadisə kriminallarla bağlı idi deyə, biz gec gəlirdik evə. Sonra günaydın verilişinə keçdim, gördüm atam etiraz edir ki, olmaz belə, mən səni belə görmürəm, mən səni iqtisadiyyatda görürəm filan. Atanın da məcburiyyətindən sonra birinci və ikinci, hər iki təhsildə ali təhsilini və ikinci təhsildə də mən iqtisadiyyatı oxudum. Amma inandırım sizi ki, bütün həyatım, qəlbim televiziya ilə, jurnalistika ilə bağlı olub. İnanırsınız, mən şoxdaydım da. Arzuladığın yer, mən artıq içərdəyəm. Mən götürdülər, apardılar studiya. Bilirsiniz, başqa hisslərdir. Ömrü boyu televiziyada baxırsan, hamı sənə bir təhər baxır ki, bu uşaq kimdi gətirib bilər. Mənim də 18 yaşım var. Günay Malik qız oradadır. Adlarını çəkdiyim şəxslərin, baxın, uzunlar efirdə, müddətdə efirdədirlər. Sən də pərəstiş eləyirsən, onlara baxırsan. O bir başqa hissdir. Girmişəm işıqlar, lampalar, studiya, otaq, dekorasiyanı görürəm. Özümün ağıllar aləmdə hiss eləyirdim. Oturdum, Nərgiz hanım deyir ki, oğlum, oxu bu mətini. Oxudum, Eldar müəllim çəkdi, sonra Prosmod baxdılar ona. Dedilər ki, bunu hazırlamaq olar. Nərgiz hanım dedi ki, sizə verin bu uşağı xəbərlərə. 400 nəfərin içərisindən keçmişdim mən. Heç kim də mənə tapşırmamışdı. O da bir qismət idi, bilmirəm. Mən demirəm, mən çox güclü nitqim var idi, qabiliyyətim. Xeyr, sadəcə bayaq qeyd elədiyim kimi yox. Yaxşı səsi olan, muğam səsi oxumaq qabiliyyəti olan, estrada oxumaq qabiliyyəti olan uşaqlar var bugün. Amma onların səsinin üzərində işləməyəndə o səs batır.
Nərgiz xanım da dedi ki, bunun qabiliyyəti var bir balaca, gəlin buna kömək eləyək. Başladılar izah eləməyə, hansı formada cümləni demək lazımdır. Çünki mən təbii onu bilmirdim, orada texnika var idi. Nərgiz xanım həmişə bizə deyirdi ki, biz diktorik, onlar Azərbaycan televiziyasında, o zaman diktorlar idi, yadınızdadır, xəbər təqdim edirdilər, saat neçədə xəbər olacaq, nə, hava proqnozu necə olacaq, filan vaxtı filan verilişdir, filan. Nərgiz xanım deyirdi ki, Tural, aparıcı olun, xəbər aparıcısı olun, sizin öz efiriniz olmalıdır. Ondan qabaq isə xəbərin təqdim etmə tonu var, onun öz izah edirdi bizə. Mən güzgünün qabağında o qədər aparıcılıq eləmişəm, bəlkə kiməsi gülməli görsənə bilər, amma bu belə idi. Nərgiz xanım deyir ki, götürürsən mətni, gedirsən, bütün gün evdə güzgün qabağında öz-özünə danışırsan, təqdim edirsən. Sən kameraya, suflöra, avadanlıq kimi baxma. O insandır. Sən efirdə oturub, studiyada oturub, qarşındakı avadanlığa insan kimi baxıb onunla söhbət eləsən, hər kəsin evinə daxil olub onlarla söhbət eləmiş olacaqsan. Sənə artıq hər kəs başa düşəcək. Çünki hamı ziyalı deyil axı. Lab ziyalı da olsa, hər kəs xəbər həvəskarı deyil axı. AzTV-dən nəyə görə deyirəm? Baxın, bugün Azərbaycanda fəaliyyət göstərən bütün özəl televiziya kampaniyalarının hamısının formalaşmasında kadr potensialı olaraq AzTV-nin böyük rolu var. Ora məktəbdir, bəyəsində söhbətində dedim. Bakı Dövlət Universitetinin müəllimləri, professorları və yaxud da ki, digər universitetlərimizin akademiya, onlardan formalaşan özəl məktəblərinin hamısında var o şəxslər, çalışırlar. Eyni zamanda da AzTV-nin, AzTV məktəbdir. Siz AzTV-də heç vaxt tapa bilməzsiniz qüsur ki, aparıcı filan sözdə səhv elədi və yaxud da ki, bilirsiniz aparıcının oturuşunda, duruşunda, hətta qolbaq, saat, məsələn, bizdə mənim yadımda dini bilməməcədir. Məsələn, Nərgiz xanım qızlara qadağan eləmişdi, sırqa taxmağı. Aparıcılar taxmaq olmaz. Nəyə görə? Səbəb o demək deyil ki, sən orada çox bəzəkli görsün. Xeyr, hərəkət elədiyin təqdirdə bu petlişkaya təsiri, qolun toxunduğu, burada hər addım, hər saatin o stola toxunuşu, sırqanın səsi düşür mikrofona. O yayındırır tamaşaçının fikrini. Birinci amil buydu. Onların hamısının bir çərçivəsi, bir səliqəsi var idi. Onu qoruyurdu. AzTV-də bu var. AzTV-nin çox gözəl ədəbi, bədii verişləri var. AzTV-də mədəniyyət kanalına baxırsınız da, necə gözəl tamaşalar verirlər. Biz elə böyümüşük, o tamaşalarla böyümüşük. Çox dəcəl uşaq olmuşam. Mən deyim ki, çox sakit olmuşam, xeyir. Məktəb illərimi toxuna bilərəm. Çox, mən darıxıram məktəb üçün. Bax, belə bir şey olur məndə. Bilmirəm niyə, mən muğama qulaq asanda məktəb yadıma düşür. Bilmirəm niyə, mən qulaq asıram Rübabə Muradovaya. Belə deyək, klasika qulaq asanda məktəbi xis edirəm gedim. Bəlkə də məni çəkir aparı o dövə. Demirəm, biz məktəbdə oturur, baba Muradovaya qulaq asırıq, Şövkət Ələkbərovaya yox. Muğama qulaq. Məsələn, mən Alim Qasımova qulaq asanda yenə məktəbə getmək istəyirəm. Bilmirəm niyə, xatirələrə bəlkə aparır, ora gedir. Məktəb illərimdə çox yaxşı olub, dəcəl olmuşam çox həssiz. Mənim baxmayaraq ki, mən atamdan qorxmuşam, atamdan çəkinmişəm, amma dəcəl olmuşam. Amma məktəbimizin də, 54 sali Nəsimir, 54 sali məktəb, məktəbimizin də bütün tədbirlərini, bədii gecələr falan mən aparmışam. İstedad olub da. Şeir deyirdim, bilməmin, şeir deyirdim orada. Aparıcılıq eləyirdim. Hətta mənim yadımdadır, sadəcə bilmirəm o necə olmuşdu. Filarmoniyada Qazaq Xeyriyyə Cəmiyyətinin tədbiri idi. Mən uşaq idim amma. Mən ikən sinifdə oxuyurdum. Onun tədbirini aparıcılığı mənə vermişlər. Mən şoqdaydım, inanırsınız. Belə çıxdım zala, bir də qayıtdım, bir də təzədən çıxdım. Auditoriyanı gördüm, o adamı sıxır axı. Uşaqsan, sən gör, hamı sənə baxır. Biri geyimi müzakirə. Eşidirsən, çox qəribədir. Hər kəsi bir-bir eşidirsə. O başladı məni sıxmağa, qayıtdım, gördüm arxada oturublar, Xeyriyyə Cəmiyyətinin nümayəndəyində orada musiqi olacaq, gördüm, mən baxdaq ki, geri qayıt, təzən qayıtdım, çıxdım, aparıcım davam elətdim. Məktəbdə şəkilim şərəf lövhəsində olub. Müəllimlərimiz çox yaxşı müəllimlər olubdur, mən onların hər birinə minnətdarəm. Demirəm, mən bütün dərsləri əla oxumuşam, yox, mən dərsdən də qaçmışam. Mən dəcəlliyim olub, atamı dəfələrlə çağırıblar, damlayıblar O uşaqlığı yaşamalısan da, onu mümkün deyil, yəni neynirsiz eləyin o uşaq onu, amma insanın, ümumiyyətlə mən belə başa düşürəm, qorxduğu, çəkindiyi bir yer olmalıdır ki, o həddi keçməsin, o qırmızı həddi keçmək olmaz da, o da atanım, mən məsələn maşınımızı qaçırtmışdım evdə, mən polislər götürdülər, tutdular, sağ olsunlar, yəni onlar tutmasaydı, bəlkə mən böyük maşın idi, baxdılar ki, içində balaca bir uşaq oturub gəlir. Neçə yaşınız vardı? Yadımdan çıxıb mənim, 14 idi, 13 idi yadından çox belə də. Yəni, sürə bilirdiniz. Hə, sürə bilirdiniz. Dövlət işi ilə əlaqədar atam çox maşını istifadə eləmirdi. Məsələn, qoyurdu, gedirdi, altı bazar gəlirdi filan.
Mən də onu hərdən qaçırdım. Elə qaçırdı, qaçırdı, qarajdan çıxarda, çıxarda. Belə qardaşımla bərabər itəliyirdik səssiz. Gedirdik, sürürdüm. Elə öyrənmişdim. Para da başladım. Sonra başladım space falan, belə işləyirdim həm də gedib gəlirdim. İşlərimi də görürdüm. Tələbədə narasiyamız olmadı, trolleybusla gedirdi. Yadımdadır bu gün mənim qazel marşrutlar var idi. Qazel onlarda gedib gəlirdi. Trolleybusları yadımdadır bu günə qədər trolleybusla getib. Pulumuz olmuyor, nə mənada? Atam çox pul vermirdi mənə. Qoymurdu çox pulum olsun üzərimdə, onu nəzərdə saxlayırdı. Məsələn, mən dərsdən çıxırdım, çox qəribə bir vəziyyət idi. Gözləyirdi ki, filan saatda mən evdə olmalıyam. O adam işini yüzünü atıb gəlir. Mən insudan çıxanda bir dəfə onu gördüm qapının ağzında. Başa düşdüm ki, mən gəzə bilməyəcəm. Biz harasa gəzmək istəyirdik. İnsudun başqa bir qapısı var idi. Çıxdıq gündüz oradan. Getdik şəhəri gəzdik, dolandıq, gəldik. Sonra dərs vaxtı gəldim, o qapıdan daxil oldum. Mən çıxanda görüm, atam mənə orada gözləyir. Mən deyirdim ki, yəni mən böyümüşəm, sən məni İnsudun qabağında gözləyirsən. Utanırdım axı. Amma görürəm düz eləyib. Space-də də mən o müsabiqədən keçəndən sonra artıq mənim o yolum açıldı da belə deyə. Mən keçdim xəbərlər departamentinə. Xəbərlər departamentində mən yenə deyirəm, çox təşəkkür edirəm o uşaqların hər birinə. Mənə dəstək olublar. Təbii intriqalar olur. Orada dəstək olmaq istəməyənlər olur. Məsələn, Mehriban Cəfərova mənim dostumdur. Bizim aparıcılardan idi. Mehriban Cəfərova, Günay Malik qızı, Mirsəməd Cəfərli, Fuad Babayev, Şöhrət, Nərminə xanım, Əlixan bəyli. Hər birinə minnətdaram. Onlar ilkləri idi. Mən niyə bu adları çəkdim? Sonra dəyişib, komanda böyümüşdü. Nərgiz xanım Cəlilovanı qeyd elədim bəyəsə. Mənə dəstək, məsələn, mənə orada bir nəfər uşaq idim da. Məsələn, deyirdi ki, mən inanmıram bu aparıcı ola. İnanı yüzünə deyirdi adam. Mehriban əlimdən tutdu. Dedi ki, olacaq bundan aparıcı. Niyə elədi? Niyə qəlbin qırırsa uşağın? O stresi yaşadırdılar adama. Onun əziyyətini çəkirdim mən. Amma o dedi ki, turanlar rahat olma, gedəcəyik çəkilişə. Apardılar çəkilişə yanlarında, örgədirdilər. Reportaj, mən reportaj yazmağa orada örgəndim də. Nəsə bilə bilərsən, amma onu düzüb yazıb qoşmaq var axı. Onu başladılar izah eləməyə, cümlə quruluşları, Şəfəq Akif qızı, operativ. O zaman internet yox idi. Nə var idi, yəni nə mənada? Bu cür deyildi informasiya agentlikləri və agentliklərdən gələn məlumatlar rus dilində gəlirdi hamısı. Biz birbaşa rus dilində alırdıq. Onu operativ tərcümə eləmək lazım idi. Bizim də bir xarici bölmə var idi. CNN-i, BBC-ni falan izləyirdi. Nərmə xanım üzərimdə durdu. Şəfəq Akif qızı məcbur edir. Mehriban Günayki Tural. Bunu tez tərcümə elə. Sən bundan xəbər çıxartmalısın. Hər tədbir, təşkilat da öz istədiyi qədər xəbər göndərirdi. İşləyə-işləyə, səni işlədə-işlədə, əzə-əzə yoxa, işlədə-işlədə, öyrədə-öyrədə, izah eləyə-eləyə bizi yetişdirdilər. Nəsə bacardıqsa da, biz 8 ilə yaxın space-də çalışdım. Və o zaman çox xoşbəxtəm, yəni çox gözəl bir tarix də yaşadım mən. O da prezident aparatından, o zaman prezident aparatı idi. Yəni prezident administrasiyasından, ümumili lider Heydər Əliyevin vaxtında göstəriş gəldi ki, açıqda müraciət olundu ki, hər bir televiziyadan, hər bir mətbu orqanından, hansı ki dövlət başçısının tədbirlərində iştirak eləyir, o uşaqların adlarını vermək lazımdır. Adlar verin, biz seçəcəyik. Kim cənab prezidentlə tədbirlərə gedəcək, aparatda tədbirlər olur, görüşlər olur, onlar da iştirak eləməlidir. Həm də bu bir rahatlıq idi eyni zamanda, həm də müxbir üçün də yaxşı idi. Çünki ixtisaslaşırdım, formalaşırdım. Mən həm sosial sahələrlə çəkilişlər eləyirdim, hər sahədə. Və mən akkreditasiyadan keçdim. Və uzun illər ümumili liderimizin bütün görüşləri, səfərləri, ölkə daxili, ölkə xarici səfərlərinin iştirakçısı oldum. Daha sonra Möhtərəm Cənab Prezidentin seçkilərində iştirak elədiyi, ardıcıl olaraq o seçki kampaniyalarını çəkdi. Daha sonra özündən bərabər prezidentlik dönəmində belə səfərlərdə iştirak elədiyi, çəkilişlərdə iştirak elədiyi. Çox böyük xoşbəxtlikdir. İnandırım sizi ki, o qədər insanın çox maraqlı təəssüratları var. Biz, məsələn, Heydər Əliyevlə işləyəndə onun bir baxışı bizə bəs eləyirdi ki, nə demək istəyir. Biz tədbirə girirdik qəbul olub. İnanın, bir məqam danışacağım da sadəcə. Girirdik qəbul olub, baxırdı. Biz hazır olurduq ki, Heydər Əliyev artıq bəyanat verəcək. Bu bizim anonsumuz idi. Biz bilirik, o görüşlər, məsələn, Qarabağ münaqişəsindən bağlı, məsələn, görüş idi. ATƏT-in həm sədrləri ilə və yaxud digər nümayəndələrlə. Onun bir baxışı bizə yetirdi. Məni də, sizi də, bugün hər birimizi narahat eləyən məqamlar var. Mən xəbərlərə şamil eləmirəm. Xəbər ümumiyyətlə televiziyalarda. Biz necə olmuşuq? Həmişə elə böyümüşük də. Dəniz kənarında gəzirsən, şəhərdə gəzirsən, dostlarınla. Görürsən, qarşıdan xanım gəlir, ailə, uşaq gəlir. Ümumiyyətlə də qadın xeylağı vardır, zənəm var. Deyirsən ki, yavaş danış, yaxşı deyil. Birdən ağzından artıq söz çıxar. Ehtiyatlı ol. Hamı onu gözləyir. Amma bugün necədir? Efir tamam başqa cürdür.
bir küçədə, məhlədə, cəmatın eyvanının altında dayanda deyirsən ki, filan sözü işlətmək yaxşı deyil, işlətlər. Efində, amma artıq bunların hamısını səsləndirirlər. Bizim efimizdə dırnaqarası ifadələr və evimizin içərisində daxil olubdur. Reklam edirlər. Başqa bir formada, yəni efirin verilişin formatı başqadır, geyim formatını dəyişib çıxıb efirə. Olmaz elə. Axırıncı efir günümüydü həm də, xəbərlərdən çıxdım. Mən burada vidalaşmaq oldu. 3 ay sonra, oktyabr ayının 2-sində, elə 2006-cı ildə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətinin rəis təyin olunur, rəhbəri. Mənim başladı məmurluq həyatım, belə deyək. Amma məmur ola bilmədim mən. Düzdür, bəzən olur, məsələn, həmkarlarım məni qınıyıblar da, əleyhimə yazıblar da. Məni olub yadımda da xatırlayıram, ən pis mətbuat katibi də elan eləmişlər. Amma bəzi səbəblər olub ki, deyə bilmirsən ki, yəni məndən asıl olmayan məqamlar var idi. Bu dövlət işidir. Elə məsələ var ki, onu demək olmur. Tam səmimi deyirəm. Mən təzə gələndə hadisə baş vermişdi. Mən artıq canfəşanlıqla onu yaymaq istəyirdim. Mənə zahir edilər ki, sən televiziyada deyilsən, xəbər birinci yayasan. Bunu bir, baxı, digər dövlət qurumlarının mövqeyi var, bunu dəqiqləşməlidir ondan sonra. Yanlışlığa yol vermək olar. Olmaz. İnformasiya dövlət strukturundan rəsmi məlumat çıxırsa, o tam təsdiqini tapmalıdır. Çünki artıq buna istinadlar olur, dövlət orqanının rəsmi məlumatıdır. Bu artıq digər reaksiyalar verə bilər. Bunun üçün formalaşma. Mən birisiz o kresloda oturub zəngləri qəbul eləmək. Mən ona çox çətin öyrəşdim. Bir müddət televiziyada uzun müddət işləyəsən, hər zaman da gəz orada səfərdə falanca və birdən-birə kabinetin rejimə düşürsən, çətin bir məsələ idi, amma formalaşdırdı. Fövqəladə Hallar Nazirliyindəki fəaliyyətimdə mətbuat katibi olaraq da 8 il çalışmışam və mən deyərdim ki, rəhbərlik tərəfindən hər zaman da təşəkkür almışam. Yəni mənfi bir xüsusiyyətimiz olmayıbdı. Daha sonra Fövqəladə Hallar Nazirliyinin 9 regional mərkəzi var. Onun biri də Muğan regional mərkəzi. Nazirin əmri ilə mən orada rəis müavini vəzifəsində təyin edildi. Bir-üç ilə yaxında orada işlədim. Tədbirlərin slaydını göstərir və müzakirə olunurdu. Çox şəffaf, çox açıq şəkildə. O da bir başqa təcrübə idi. Mən keçdim orada. Böyük təcrübə idi deyərdim. Və 3 ildən sonra artıq 3 ilə yaxın orada fəaliyyət göstərdim. Daha sonra isə yenidən mətbuatda çalışmaqla bağlı təklif gəldi. O zaman Dövlət Dəniz Administrasiyası idi və bildiyiniz kimi bu ilin yanvar ayının 12-sində Möhtərəm Cənab Prezident fərmanı imzalayıbdır. Dövlət Dəniz Administrasiyası Nəqliyyat, Rabitə Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Agentliyi olaraq yaradılıbdır. Bundan, amma o zaman administrasiya olaraq mətbuat katibi kimi dəvət almışdım və dəvəti qəbul elədim və qarşı tərəfdə sağ olsun Fövqəladə Hallar Nazirliyi rəhbərliyi ilə də çox yaxşı, çox gözəl münasibətlər bugün də var. Və mən təklifi dəyərləndirdim, müraciət elədim, mənə təbii dedilər, bəlkə fikirləş falan, biraz fikirləşdim. Amma xahiş elədim ki, cazib, mətbuatla bağlılıq vardı bəlkə də ona görə. Gəldim, burada çalışmağa başladım. Və buradakı fəaliyyətimizdə də Azərbaycanın dəniz nəqliyyatı sahəsində, mənim fəaliyyətimdə, yəni mətbuat katibi olaraq çalışdığım dövr ərzində, Azərbaycanın dəniz nəqliyyatı sahəsində o qoşulduğu beynəlxalq konvensiyaların səmərəliliyi, onun həyata keçirilməsi, biz bu istiqamətdə həm dənizçilərin, həm bu sahəyə, spesifik sahədir, bağlı olan insanların mətbuatın məlumatlandırılmasında heç zaman, belə deyək də, qapalı olmamışıq. Bunu məncə etiraf eləyərlər həmkarlarım. Bacardığım qədər. Mən deyərdim, təbii ki, nöqsanlarım olub yəqin ki, Fövqəladə Hallar Nazirliyi mətbuat katibi olunda. O nöqsanlardan qaldırmağa çalışdım burada. Daha açıq oldum. Yəni, heç bir problem olmadı. Yenə də kimsə inciyə bilər, yenə də bəlkə hansısa məsələ ilə bağlı deyə bilərlər ki, biz axtardıq, tural tapa bilmədik. Ola bilər, bəlkə də bu da var. Olmamış olmaz. Çox da hamısının xətirini istədiyim insanlardır, peşəkarlardır. Bilirsiniz, çox qəribədir, bugün mətbuat katiblərinin böyük əksəriyyəti hamısı televiziyaya, mətbuata bağlı adamlardır. Mən inanıram ki, onların hamısının ürəyi mətbuatla döyünür. Çünki nə edirsən elə, necə istədiyin kimi rahat ola bilmirsən. Çünki dövlət işi mənə mənada sənin çərçivədə saxlayır. Belə bir məqam yarandı, mən artıq space-dən getməli idim də, getməli oldum belə deyək də, deyim ki, dəyişiklər oldu orada, müəyyən dəyişiklər oldu və artıq komandamız, o uşaqlar da getdilər elə. Və bir də ayıldıq ki, bir eşidirim ki, filan kəs filan yerə getdi, filan kəs uşaqlar da, hamısı çıxırdılar. Dəyişiklik olurdu, bəlkə də bu lazım idi, bilmirəm. Bir müddətdən sonra 8 il, az deyil, 8 il orada oturdu, çalışdı, adam var 16-20 ildə çalışır. Biz çox çalışa bilmədik, yəni 8 il, sonra belə bir məqam yarandı, mən getməli oldum. Getdim və sonra da qeyd elədiyim kimi çağırdılar, gəldim. Amma bəyək deyirdi, istəyirsə o sualı verin, cavab verin, yəni geri qayıtmaq. Yenidən qayıtmaq istəyərdiniz. Yenidən qayıtmaq, əlbəttə istəyərəm. Amma indi yox,
İndi ya. Yox, indi yox. Niyə indi ya? Ölkəmdə, bilmirəm, indiki o şərtdə mən bilir, indi hər kəsin məlumatı var da bütün prosedurlardan, gedişatdan. Bu şərtlər, bu qaydalar, bu gedişatlar, mən demirəm, biz yenə edirəm, biz profesionalıq, yox, biz çəkib qıraqda durmuşuq, yox. Qani eləmir məni, tək məni yox ha. Yəni, mənim həmkarlarım ki var, hansı ki, biri çox gözəl bir ifadə işlətdi, dedi ki, Azərbaycanda nə qədər televiziya var, bir televiziya da var ki, televiziya işçiləri televiziyada işləmədən qıraqda qalırlar, yəni belə bir məqam var. O komandanın hamısını yığıla, işləyə, sənin istədiyi ki deyirsən və səni qəbul edir, izahını anlayırlar və sənə dəyər verirlər o fikir və qiymətləndirirlər. Yoxsa ki, mən gedib orada çalışacağım, mən mübarizə aparacağım, görəcəm, yox, mən dediyim üçün şey, qulaq asmır, ya mənim istəklərim, həyata ki, istək də mənim şəxsi istəyim deyil də, oradakı işlə bağlıdır. Bilirsiniz, çox yaxşı kadrları yetişdirmək olar, çox yaxşı, insanlar bildiyini bölüşməlidir və paylaşmalıdır, məcbur, mütləqdir, bizi necə öyrədiblər? Həmən şəxslər də şükür Allah, çox şükür, hamısı sağ və salamatdır, onları cəlb eləmək lazımdır. Radiolarda ən çox sevdiyim nə rəsində mənim? Radioda mən musiqini sevirəm. O musiqi ardıcılığı da böyük rol oynayır. Əlbəttə. Milli musiqi olsun, istəyir xarici musiqi olsun, istəyir nəm klasik pop fərq eləmir. O saatların seçimin özü rol oynayır. Mən onu, amma çox danışıq olanda mən dəyişib musiqi axtarıram da, belə deyək. Ardıcıl olaraq musiqi nə qədər çox gedirsəm, onu üstünlük verirəm. Mənim də çox yaxın bir dostum var. Bizim bir yerdə gedəndə radioda mən o çalışdığı radionun dalğasını görməndə incirdi mənim. Mən dedim ki, mən musiqiyə görəyirəm. Musiqi saxtlarında amma qulaq asıram. Qulaq asıram. Amma təbii ki, yaxşı verilişlər var mən. İnsanların, mən belə başa düşürəm ki, bu dəqiqə radiolar ən çox çalışırlar, o tıxaç saadı ki var. Ən ağır yüklü verilişlər orası alırlar, insanları qulaq asdırabilsin. Təbii o da çox zaman insanların o sevdiyi bir mövzu olur ki, onun ətrafında işləyir və çox da yaxşı reklam bazarları da var, mən bildiyim qədər. Onda belə keçək sualımıza. Tamaşaçılar sizin saat verilişində reperlərlə mübahisənizdən tanıdı. Bilirsiniz, məsələ toxundum. İli yadımda deyil, unutmuşam, videosu var. O mübahisən vaxt, yəni axırı necə oldu? Deməli, o məsələ nədən doğdu, yarandı, mən sizə deyim. O zaman həmin o reperlərlə, onda mən tək deyildim. Bizim ingilis dili verilişin aparıcısı var idi, Seyran, dostumuzdur. Seyranla biz, Kamran Həsənlə də biz münasibətlərimizə yaxşı olub, bir yerdə çalışmışıq da həmişə. Kamran bu müğənniləri dəvət edirdi, sizin saat verilişi o zaman təzə-təzə formalaşırdı və bu reperlərlə də onların mahnılarında kəskin ifadələr var idi. İndi mən efirdə deyirəm, gedir, o vaxt o mahnıda ifadə işlədirdilər filan zaman. Biz də deyirik ki, Kamran, bəs bunlara siz şərait yaradırsınız, danışırlar, oxuyurlar. Olmaz axı, bəs bunlar təhqirə yol verirlər, söhüş söhürlər, belə deyək də. Dedi, gəlin belə eləyə, mən sizi dəvət edirəm verilişə çağıracaq. Dedim, aha, onlara amma deməyəcəm. Bizim kimizi dəvət elədilər, mən xəbər departamentin işçisiyəm, Seyran da xəbər departamentin işçisidir. Reperlər gəldilər, onda dərman qrupu idi, təsəfələməmiz. Gəldilər, onlar da gördülər ki, biz Anar Nağılbaz idi, yadımda o vaxtı. Bir də dərman qrupu idi. Gəldilər və hətta orada da ifadə olundu ki, Elşad Xosə də var idi, səfələməmiz. Elşad Xosə, Anar Nağılbaz, yadıma düşdü, dərman qrupu. Və onlar orada dedilər ki, biz bilmirdik bunlar, bu xəbər işçilərini çağıracaqsa, tamam ayrı-ayrı formatlardır. Və biz orada etiraz elədik və çox ciddi də polemik oldu. Mən o videoya baxdım, məndə var o video. Sadəcə paylaşa bilmirəm onu, biraz bəsitdir də, bilirsiniz, indiki zamanla ümumiyyətlə ayaqlaşmır, danışıqlar, fikirlər filan. Bəlkə də nə zamansa paylaşmaq da olar, belə bir problem də yoxdur. Onun axırı necə oldu? Deyəndə ki, biz fikrimizi bildiririk, biz dedik ki, siz musiqi səsləndirirsiniz, düz edirsiniz, yaxşı edirsiniz. Amma olmazmı ki, onların çox gözəl vətənpərvərliklə bağlı mahnıları falanları var idi. İfadəniz bu repdir də, bu repdə hər şey ola bilər. İngilis dilində repə qulaq asanda çox insan heç başa düşmür, orada da bəlkə əks ifadələr gedir. Amma əgər Azərbaycanla bağlı rep söyləyirsinizsə, hansısa fikir deyirsinizsə, burada söyüş söyməyin, biz bunu istəyirdik. O cürdə, yəni sizə deyim, çox güclü də izləmə var idi. İndiki dövr olsaydı, onun izləməsi daha çox olardı, mən sizə deyim. Bəlkə də indi paylaşsaq, daha da böyük reyting toplayaraq. Yerə bir gərginlik yaşamadı, amma çox böyük tamaşaçı kütləsi toplamışdı. Biz Space-dən çölə çıxanda qapının ağzı insan əlindən tərpənmək olmurdu, mən sizə səmimi deyirəm. Biz gözləmirdik o izdihamı, böyük izdiham var idi. Həm də dediyiniz kimi də, bəli, xəbər aparcısı kimi bir başqa, o verilişdən sonra da, axı onların öz auditoriyası var, onların auditoriyası da bizi tanıdılar bəli. Yəni, belə ciddi problem yaşamadıq o uşaqların. Televiziyayla müqayisə baxımından yəqin ki, televiziyada təbii hər gün efirdə olursan, özə bilirsiniz necə idi o zaman? Mən deyərdim ki, yox bəlkə də, niyə? Mən əgər bugün o templə mən efirə çıxsam, bugünkü nəzərət tutan vəziyyətə,
mən Space-də tanıdığım qədər tanımayacağam. Mən bu günün özündə böyük bir vaxt keçib. 2006-cı ildə mən çıxmışam. 2006. Bəli. 2006 iyun ayının 2-si çıxmışam. Mən bu gün dəfələrlə olub, yolda rastlaşmışam, məclislərdə rastlaşmışam. Çox qısa vaxt olub, aptekdə dərman alırdım. Marketə girdim. Ha, Space-də işləyən ola. Yadda qalıb, bilirsiniz niyə? Səbəb nədədir? O zaman bəlkəm də əvvəl sosial şəbəkə elə aktiv deyildi o vaxt. Yox idi. Yox səviyyəsində idi. Belə yox idi da bəli. Nə vaxtdan başlayıb? O vaxt da fəaliyyətə başlayanda mən artıq nazikdə işləyirdim. 2010-dan sonra. Hə, bəli. Deyirəm də mən nazikdə çalışırdım. O vaxt 2010-dan sonra. Bizim dövrümüzdə sosial şəbəkə yox idi. Fəaliyyət göstərən kanalların sayı az idi. Düzdür. Rəqabət var idi. Hamı televiziyada xəbər axtarırdı. Televiziyaya daha çox baxılırdı. Bəli. Və mən bir həftə ardıcıl efirdə olurdum. Hər gün efirə çıxırdım. Hətta bir dəfə bizdə 1 saatdan bir veriliş oldu. Bizdə o vaxt rəqabət var idi. Bizdə bizim xəbər saatına görə kanallardan biri öz xəbər saatını qabağa çəkdi. Mən sizə səmimi deyirəm, olanı danışıram. Biz də qabağa çəkdik. Rəqabətə rəqabət. Hə, ki, yəni çatıb, gördülər, onları məcbur çəkə bilmədilər, qaldı. Yəni onlar geri çəkdilər, qabağa yox, üzrəm, geri çəkdilər. Geri çəkdilər. Biz başlayırdıq, sonra onların xəbərləri başlayırdı. Onlar geri çəkdilər yarım saat. Gördük, yox, almır belə, biz də çəkdik daha. Bizim kollektiv başqa cür kollektiv olub. Biz sevgi ilə böyümüşük, bizim uşaqların toylarında, bilirsiniz, adımız çəkilirdi. Mən bütün televiziya kollektivləri belədir təbii ki. Space-in bir öz yeri var idi də bizim ürəyimizdə, yerimizdə. Biz orada böyümüşük, bilirsiniz, necədir, tamam başqa cür. O abu hava var. O hava mənim, duyuram, o ətri duyuram, o yadımdadır onların hamısı. Xatırlayıram, unutmaq olmaz, unutmayacağım da. O şəkillərə baxdıqca, o prosedurlar, o efirə çıxma, ora qaç, bura qaç, onların hamısına mən ləzzət almışam. Bəxs edirəm, efirə gedirdi reportajım. Mən oturub ona baxıb sonra evə gedirdim. Evdə mənə deyirək, bəlkə çıxıb evə gələsən. Deyim, yox, mən ona baxım, gəl evdə bax, onsuz da gedir də bu efirə. Yazırdım, sonra bir də baxırdım. Biz elə formalaşırdıq. Elə də həvəs, hamımız elə işləmiş. Səslərlə bilirdik ki, kimin səs tonları, oxuma qaydaları, mikrofonla münasibət, monitorla, suflörlə kontakt, bunların hamısı. O da bir elmdə yəqin ki də. Onu da bizə aşılayırdılar ki, belə elə, belə yaxşı olacaq. Amma pis olmuyub da. Yəni, öyrəndiklərimizi itirməmişik. Mən istədiyim nədir? Bizim bu komanda, bu işləyən, işləmək istəyən mətbu orqanlarda və yaxud mətbuat katiblərdə falan, mətbuata bağlı insanlar mətbuatda olmalıdır. Əlbəttə. Deyirəm, mən özümü öz boşqabımda hiss eləmək istəyirəm. O gün gəlsin, inşallah gedək çalışaq, kadrlar yetişsin. O qədər yaxşı bu işi sevən insanlar var ki, sevgi ilə olmalıdır. İstedad və istək. İstək. Hə, yəni, hansı təhsil almanın məsələ deyil. Sən onun içində olmalıdır. Mənim jurnalistika təhsilim yoxdur. İkinci təhsiliniz nə idi? O da iqtisadiyyat idi. O da iqtisadiyyat idi. Bilirsiniz nə demək istəyirəm? Kim harada işləməyinə nasıl olmalı, hansı peşənin sahibi olsun, o işə sevgi ilə yanaşmaq lazımdır. Sənə etibar edilən, sənə etimad göstərilən yerdə öz sevginlə o işi icra eləməlisən. Onun gözəl də məhsul olacaq. Mütləqdir, mən belə baxıram. Yazıcı da, şair də, nə bilim, dövlət işçisi, dövlət məmuru. Mən bugün tapşırıq verilən işimdə, istər əvvəl dövlət işində, o birisi, mən o işlərdən həzz almışam. Və çox şükür deyirəm, istər televiziyada işləyəndə belə, heç zaman işimə görə, fəaliyyətimə görə mən töhmət almamışam. Canımı qoymuşam, yuxusuz qalmışam, həvəslə getmişəm. Mənə deyilmək ki, gecə filan hadisədə gedirə özüm getmişəm. Onu yaşamaq. Yenə deyirəm ki, uğurlar arzu edirəm birinci. Sağlam olsunlar. Və eyni zamanda da sağlam düşüncə ilə yanaşsınlar işlərinə, fəaliyyətlərinə, sevgi ilə, hər işə. O sevgi, o istək, o ürəklə gələndən sonra qəlbdən iş də uğurlu olur, nəticə də olur, onun ruzusu da olur da təbii hər şey faydasına düşür. Sizə də uğurlar arzu edirəm. İstədiyinizi əldə eləyəsiniz, çox gözəl yaradırsınız, əziyyət çəkirsiniz. Mən bax, oturdum sizlə burada söhbət elədim. Bu studiyanı gördüm də, yaratmışsınız, zəhmət çəkmişsiniz də buna da, bunu qurmuşsunuz. O töküntü də var orada. Bunların hamısından, məsələn, bu bir başqa bir növ, zəhmətdir də. Burada sevgi qoymuşsunuz da, əziyyət çəkmişsiniz, yaradırsınız. İndi siz bunu montaj eləyəcəksiniz, bunun montajının zəhmətini gör. Bunlar hamısı sizin işinizin bəhrəsidir. Siz də şükür Allaha da, hamı görürəm də necə də, öz istəyi ilə, həvəslə o işə qoşulursa, bunun uğuru olacaq inşallah.